أشهد أن لا Rəhman və rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük hər birinizi, əziz və vəfalı namsevərlər. Gecəniz xeyirli olsun. Müqəddəs cümə gecəsində bütün dualarımız xalqımızın, dövlətimizin üzərinə olsun. Dəyərli və vəfalı izləyicilərimiz, bugünkü mövzumuz İslamda məscid ədəbidir. Bu mövzuda danışmaq üçün hamımızın sevimlisi, dini qurumlar işsə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyətçi alim İbrahim müəllim Quliyev olacaq. Ancaq yenə də müqəddəs gecədə qoy söz Qur'anın olsun. Qoy söz Qur'anın olsun ki, Qur'anın şəfaiyyəti qalib sərkərdəmiz, Qarabağın xilaskarı İlham Əliyev cənabları başda olmaqla müzəffər ordumuzun, inaslı xalqımızın, bir də ekran başında bizi izləyib, dualarımıza amin deyən hər birinizin üzərindən əksik olmasın. Heydər Məscidinin imam mavini, dəyərli gənc ilahiyyətçi, öz gözəl Quran bəlağəti ilə könülləri fəth edən Rıza Rızayev. Xoş gördük, dəyərli qardaşım. Hüseyin. İnşallah yaxşısınız. Çox şükür Allah. Siz necəsiniz? Şükürlər olsun. Hər gün deyirəm və canlı efirdə də hər cümə günü deyirəm, suallara belə cavab verirəm. Bax, siz dediyiniz sualın cavabı budur. Kimlər ki, vətəninə, dövlətinə, dininə, milli mənəvi dəyərlərinin təbliği yolunda təmənnasız xidmət göstərir, o könüllər hər zaman fərəhlə dolar. Allaha sonsuz şükürlər olsun ki, mən də o kəslərin sırasındayım. Şəhidlərimiz üçün niyyət edəcəksiniz. Vətənimizin, dövlətimizin, bayrağımızın, əzəli və əbədi Qarabağ torpaqlarının işğaldan azadlığı uğrunda canlarını fəda etmiş, necə də şəhadət şərbətinə təşnə idilər və onlar vətənimizin azadlığı uğrunda canlarını fəda etdilər. O şəhidlərimizin mübarək ruhları üçün, 20-si yanvar şəhidləri üçün, Xocalı şəhidlər üçün, eləcə də vətənin, dövlətin, milli mənafələrin varlığı uğrunda təmənnasız xidmət göstərib, böyük dövlət adamları olub, fikir adamları olub, ustadlarımız olub, haqq dünyasına qovuşmuşlar, onların da ruhları üçün niyyət edəcəksiniz. Təbii ki, birinci şəhidlərimiz başda olmaqla. Buyurun. Allah razı olsun. Təşəkkür edirəm cümləmizdən. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وضرب لنا مثلا ونسي خلقه قال من يحيي العظام وهي رميم قل يحييها الذي أنشأها عليم الذي جعل لكم من الشجر الأخضر نارا فإذا أنتم منه أوليس الذي خلق السماوات والأرض بقادر على
Bela ve huvel hallakul alim. İnnemâ emruhu izâ erâde şey'en en yekûle lehu kun feyekûn. فَسُبْحَانَ الَّذِي بِيَدِهِ مَلَكُوتُ كُلِّ شَيْءٍ وَإِلَيْهِ تُرْجَعُونَ صَدَقَ اللَّهُ الْعَلِيُّ الْعَظِيمُ. Teşekkür ederim aziz kardeşim. Ehsen, maşallah olsun. Merhamet, rahmet, şefkat sahibi olan gönüllerin sultanını bizlere gönderen ve Kur'an'ı bize indiren Rabbimize sonsuz şükürler olsun. Bugün de farklı bir Kur'an avazının canlı efirimizde şahit oldum. İnanırım ki yüz millerin kalbini, gönlünü yine de fethettiniz. Allah sesinize, nefesinize, ilminize güc versin. İnamın ışığında müqəddəs cümə gecəsində oxuduğunuz bu mübarək surəni əsil haqq sahibləri olan əzəli və əbədi yurdumuz olan Qarabağ torpaqlarının azadlığı uğrunda canlarını fəda edən əsil haqq sahiblərinin, müqəddəs şəhidlərimizin pak ruhları üçün gecənin bıçağında canlı efirimizdə ehsan etdik. Rəbbimiz inşallah xəbərdar etsin. Qoy Qur'anın şəfayəti şəhid doğmalarının, qəhrəman qazilərimizin üzərindən əksik olmasın. Qoy Qur'anın şəfayəti qalib sərkərdəmiz, Qarabağın xilaskarı İlham Əliyev cənabları başda olmaqla rəşadətli ordumuzun, inaslı xalqımızın bir də ekran başında dualarımıza amin deyən, eləcə də kamera arxasında əl qaldırıb dua edən bütün qardaşlarımızın üzərindən əksik olmasın. Qoy dualarımız ərşə uzalsın. Xalqımızın, dövlətimizin birlik və bərabərliyi, vəhdəti daim qəyyum olsun, əbədi olsun inşallah. Təşəkkür edirəm. Bugün həqiqətən də yenə də fərqli bir Quran avazının şahidi olduq. İnanıram ki, gönüllər fəth oldu. Minnətdarım sizə. Yenidən görüşmək duaları ilə ayrılıram. Bəli, əziz və vəfalı inam sevərlər, ekran başında dualarıma amin deyənlər, Allah Taala'ya sonsuz şükürlər olsun. Sonsuz şükürlər olsun ki, sevgili vətənimizdə, gecənin bıçağında Heydər Məscidinin imam mavini, dəyərli gənc qardaşımız Rıza Rızayev, müqəddəs şəhidlərimizin əziz ruhlarına Qur'an qirayəti ilə könülləri fəth edir. Şükürlər olsun ki, şəhid doğmaları, necə də bugün ziyarət etdiyimiz şəhid doğmaları söyləyirlər ki, biz hər cümə günü inam verilişində mübarək balalarımızın əziz ruhlarına oxunan Qur'an surəsindən, o gözəl avazdan sonra mənəvi bir rahatlıq tapırıq. Allah Taala onların hər birinə Həzrəti Əyyubun səbrindən versin. Bəli, dəyərli İbrahim müəllim, xoş gördük. Xoş gördük, ağacan. İnşallah yaxşısınız. Şükür Allaha, siz necəsiniz? Şükürlər olsun, söylədim Hazır Rıza. Vətənə, dövlətə, milli mənəvi dəyərlərə təmənnasız xidmətlə yoğrulmuş könül sahibisənsə, o könül sahibinin mütləq himayətçisi, aləmləri nizamla idarə edən, yoxdan var edən Rəbbim öz olar. Sizlər də, bizlər də inşallah o kəslərdənik. Məscid ədəbi daha çox son günlər rast gəldiyim, təmasda olduğum fikir adamları bu mövzunun aktuallığını gündəmə gətirməmizi çox istədilər. Biz illər bundan öncə bu mövzunu
işlemişik, canlı efirimizde gündeme taşımışıq, ama bugün daha çok aktual olduğunu nəzər alaraq bu mövzunu seçtim. Nedir İslam'da məscid ədəbi? İslam'da məscid ədəbinin dəyəri və məscid ədəbi nədən ibarətdir? Söz sizindir. Teşekkür ederim ağa. Həqiqətən də həmişə olduğu kimi bu dəfə də fundamental bir mövzunu gündəmə getirmişsiniz. Çünki İslam'da məscid ədəbi, ümumilikdə məscid mədəniyyəti İslam mədəniyyətinin mühüm bir sahəsini əhatə edir. Biz bilirik ki, məscid ilk insanla qurulmuş bir, necə deyərlər, İslamı dəyərdir. Çünki mötəbər mənbələrdə də nəql olunmuş rəvayətlərə görə. Buyurun, siz hədisi alırsınız. Buyurun. Bəli, ilk məscid insanlar üçün ki, ibadət yeri qərar verilir. Məscidül Həramdır, Kəbə Kəbədir və Həzrəti Adəmin dövründən etibarən qurulmuşdur. Və bu minvalla da əlbəttə ki, müxtəlif bölgələrdə də din, peyğəmbərlər həmin bölgələrdə fəaliyyət göstərdikcə Allaha ibadət etmək üçün müəyyən bir yerləri qərar veriblər. O cümlədən də İslamda da biz görürük ki, məscid Peyğəmbər əleyhissalamın nəzərində xüsusi bir yerə sahib olub. Hələ Peyğəmbərimiz Məkkədən Mədiniyə hicrət edərkən ilk gördüyü iş məscid tikmək olub. Hətta Mədinə şəhərinin yaxınlığında olan Quba məscidi ilk məscid hesab edilir. Məscid-i Nəbi, indiki Peyğəmbər məscidi olan həmən məscid ilk məscidlərdəndir ki, Peyğəmbərimiz birbaşa, necə deyərlər, qollarını çirməliyərək onun təməlinin atılmasında, tikilməsində şəxsən iştirak etmiş. Həmi Qur'an-ı Kerimdə, həmi Peyğəmbərimizin, həmi imamların, həmi əhsab-ı kiraminin mübarək kəlamlarında da məscid ədəbi, məscidə aid olan bir çox deyimlər, bir çox məsələlər öz əksini tapıb. Nədir ümumiyyətlə məscid, nədir məscid ədəbi? Bilirsiniz ki, məscid sözü ərəb sözüdür. Səcədə sözündən əmələ gəlib, təvazokarlıq mənasını ifadə edən səcdə sözündəndir və təvazokarlıq edilən, səcdə edilən yer və zaman mənasını ifadə edir. Məscidin özünə məxsus adabı var, ədəb qaydaları var. Məscidin özünə məxsus hökmləri var ki, bu hökmlərin hamısı həm hədis, həm də şəriət fiqh kitablarında öz əksini tapmışdır. Məscid tikmək, məscidə təmir etmək, məsciddə xidmət göstərmək, məscidə gedərkən hansı halda olmaq, məscidə daxil olarkən necə daxil olmaq, orada insanın özünü necə aparması, bir sözlə bütün bunların hamısı bütün təfərrüatı ilə öz əksini bizim İslami mənbələrdə tapmışdır. Məscid ədəbi dedikdə nə nəzərə tutulur? Birincisi, insan məscidə gedərkən nə etməlidir? Əgər biz hədisi şəriflərə nəzər salsaq, vacib olan birinci budur. Bəli, bir görürük ki, məscidə gedən insan ilk öncə dəstəmaz almalıdır. Bu çox bəyənilmiş bir əməldir. İkincisi, niyyət etməlidir. Peyğəmbər, məscidə dəstəmazsız daxil olmaq olar mı? Kərahəti var. Yəni, müstəhəb hesab edilir. Çox Amma təkid, günah sayılmaz. Günah sayılmır. Buyurun, xeyri. Buyurun. Amma adamın natəmiz olduğu halda, məsələn, boynunda hər hansı bir qusulu olduğu halda məscidə girməyi qadağandır, haramdır, buyurun. Olmaz. Çünki məscid Allahın yol evi. Verilməzdir. Bəli, Allahın evi ünvanı ilə tanınır və oranın da özünə məxsus qayda qanunları var. Necə ki, məsələn, hər bir evin, hər bir müəyyən bir məsələn, dövlət binası olsun və s. Ora daxil olmaq üçün müəyyən bir şeylər tələb edildiyi kimi, məscid də Allahın evidir. Orada da insan necə gəldi, orada özünü apara bilməz, necə gəldi, ora geyinib, keçinib gedə bilməz və s. Peyğəmbərimiz tərəfindən, imamlar tərəfindən məscid ədəbi formalaşdırılıb. Məscidə gedərkən nə etmək lazımdır? Birinci şərt. Bəli, dəstəmazlı olmaq lazımdır. Peyğəmbər əleyhissalam buyurur ki, məscidə gedən adam bir addımında Allah ona 10 savab yazır, digər bir addımında isə onun 10 günahını bağışlayır. Yəni, bu dərəcədə məscid İslam mədəniyyətində yerə sahibdir. Məscidə gedər zaman Peyğəmbər əleyhissalam buyurur ki, hər kəs məscidə daxil olsa, iki rükət təhiyyə namazı, biz ona ziyarət namazı da deyirik və s. qılsın. Müstəhəb, bu bəyəniləndir. Bəyəniləndir ki, məscidə daxil olan şəxs iki rükət namazı qılsın. Məscidə girərkən sağ ayaqla girməyə, çıxarkən sol ayaqla çıxmaq, məsciddə ucadan danışmamaq, məsciddə
digər insanların, ibadət edəcək şəxslərin ibadətlərinə mani olmamaq, onları narahat etməmək və digər bütün məsələlərin hamısı öz hökmlərini bizim şəriət hədis kitablarında əksini tapıb və buna görə də bizim də tövsiyələrimiz ondan ibarətdir ki, məscidə gedərkən bacardığımız qədər Peyğəmbərimizin tövsiyələrinə riayət edək. Çünki məscid sıradan bir necə deyirlər, nə obyekt deyil, nə yer deyil, nə kiminsə evi, kiminsə mənzili deyil. Məscid uca Allahın evidir. Allah sizdən razı olsun. Könüllərin sultanından danışdınız. Salam olsun axırın və əvvəlin seyyidi, əziz Peyğəmbərimizin mübarək ruhuna. Salam olsun onun mübarək ev xalqına. Salam olsun siddiklərə, sadiklərə, müttəqilərə, şəhidlərə. Bir də salam olsun ekran başında bizi izləyən vəfalı izləyicilərimizə. Könüllər sultanı məscidə ilk daxil olduqda hansı duanı edərdi və çıxdıqda bir duası vardı mı? Özəl bir duası vardı mı? Peyğəmbər əleyhissalamın ona görə bəli, bu fürsəti dəyərləndirmək istəyirəm. Bəli, Peyğəmbər əleyhissalamın məscidə girərkən gördüyü ilk iş iki rükət namaz qılmaq olub və bunu da bayaqları biz öz hədisimizdə dedik. Ona görə də bəyənilir ki, məscidə daxil olan şəxs ilk olaraq oturmamışdan əvvəl qiblə istiqamətinə yönələrək və o savab olan, müstəhəb olan təhiyyə namazı və ya ziyarət namazını qılsın. Ziyarət namazının qunutunda hər hansı bir duanı oxusa yetərlidir. Amma daha yaxşı olar ki, insan günahlarının bağışlanması üçün və özünün səhhətinin sağlamlığı üçün dualar etsin. Peyğəmbər əleyhissalamın da zaman-zaman həmi qunutunda, həmi əshabını bir araya topladığı zaman elədiyi bir çox dualar ki var, o duaların biz məğzinə baxdığımız zaman görürük ki, ümmətin günahlarının bağışlanması üçün bəli, əffini istəmişdir və sağlamlıq. Çünki Peyğəmbər əleyhissalam buyurur ki, insanlara sağlamlıqdan üstün imandan sonra ikinci bir nemət verilməmişdir. Can Allahın əmanətidir. Bütün dualarında, hətta bəzi mənbələrə görə qunutlarında sağlamlıq, səhihlik dualarını edərmiş. Və bütün bunların hamısı onu göstərir ki, məscidlərdə edilən duaların qəbul olması daha keçərlidir, daha üstün hesab edilir. Yerin fəzilətli olmasına bağlıdır. Bəli. Çox gözəl söylədiniz və bu gecə bir dua edək ki, Allah Taala bütünlüklə xalqımıza sağlam, bərəkətli, uzun ömür ehsan etsin. Amin. Cümə gecəsidir. Rəbbimiz ərşdə inşallah ol deyər. Bir də bilirəm, ekran başında bizi izləyən yüz minləri düşündürən bir sualdır. Hətta mən komandozlarımıza söyləmişəm ki, sualı çox az qoşsunlar. Çox ciddi və insanları düşündürən bir mövzu olduğuna görə. Biz məsciddə ibadət edərkən baxırıq, bəzi insanlar vacib namazlarını icra etdikdən sonra sanki dünyəvi işlərinin müzakirəsini məsciddə etməyə cəhd edirlər və namaza yeni başlayan və namaz ibadətinə yenicə sehirlənən insanların etdikləri ibadətə o səslər əngəl olur. Bu nə qədər doğrudur və İslam mədəniyyəti ilə bir araya sığan davranışdırmı və məscid ədəbinə uyğundurmu? Çox gözəl sual verirsiniz, ağa. Deməli, məscidə aid olan hökmləri biz aşağıdakı qismlərə bölə bilərik. Birincisi, haram olan hökmlərdir. Nədir haram olan hökmlər? Məscidi murdarlamaq, məscidi dağıtmaq, məscidə mani olmaq və s. Bu növdən olan işlər haram qismindəndir. Çünki məscid qeyd etdiyimiz kimi, heç kəsin, heç Peyğəmbərin də belə mülkiyyətinə daxil olmayıb deyil. Məscid Allahın evidir, bəli. İkincisi, məkruh olan şeylər. Məkruh, yəni xoşa gəlməz, bəyənilməyən. Və sizin də sualınızda qeyd etdiyiniz bəzi məsələlər, məsciddə səs-küy salmaq, məsciddə dünyəvi söhbətlər etmək, məsciddə gedərkən, məsələn, sarımsaq yeyib, soğan yeyib məscidə getmək, Peyğəmbərimizin hədislərində var bu, çünki başqalarını narahat edir. Və bu kimi halların hamısı çox ciddi, kərahətli əməl hesab edilib və möminlərə, məscid əhlinə də tövsiyə edilib ki, belə olduğu təqdirdə məscidə yaxınlaşmasınlar və məsciddə başqalarını
ibadet eləyənləri, xüsusilə də sizin də vurğuladığınız kimi vacib ibadətini icra eləyən insanlara maneçilik törətməsinlər. Və ona görə də məscidə gedərkən maksimum şəkildə diqqətli olmaq lazımdır və məsciddə hər hansı bir yersiz, mənasız söz-söhbət, əyləncə və bu kimi şeylər yol verilməzdir. Bəli, tamamilə yol verilməzdir. Bir də İbrahim əm, çox layiqli bir mükəmməl cavab alıram. Bir də biz məscidlərdə insanların dəstəmaz alarkən ayaq yalın, hətta corabını belə üzr istəyirəm geyinmədən məscidin içərisinə daxil olduğunu görürük. Məncə tibbi baxımdan da, sağlamlıq baxımdan da bilmirik, bəlkə kiminsə ayağında yara mı var, hansısa bir xəstəlik var, keçici, yəni bunun nə qədər doğru olduğunun, doğrudur mu? Tamamilə haqlısınız. İnsanlar bilirsiniz ki, məscidə kütləvi şəkildə bəzən toplaşırlar, kütləvi şəkildə belədir. Namaz qılınır, buna cəmaat namazı qılınır, bəzən cümə namazı fərdi qılınır. Şəkildə bəli, olsun, fərdi. Daha çox insanlar toplaşmış olurlar cümə günləri və belə yerlərdə maksimum şəkildə çalışmaq lazımdır ki, gigiyenik qaydalara, tibbi qaydalara, göstərişlərə əməl edilsin. Əks halda müəyyən tibbi nöqteyi nəzərdən fəsadların ortalığa çıxmağını səbəb ola bilər. Ona görə də insanlar məscidə gələrkən yaxşı olar ki, bayaq da qeyd etdiyimiz kimi dəstəmazı evlərində alsın. Əlbəttə ki, məsciddə dəstəmaz almağın heç bir kərahəti yoxdur. Amma savab baxımından, çünki dəstəmazlı gəzməyin özünün böyük bir savabı var. Nə yaxşı olar ki, insan evindən çıxarkən dəstəmazını alsın, məscidə tərəf geçsin. Yox, əgər hər hansı bir zərurət üçündən məscidin dəstəmazxanasında dəstəmaz alırsa, o zaman orada qarşıya qoyulmuş qayda qanunlara riayət eləsin. Sizin də vurğuladığınız kimi, köhnə corabla, məsələn, neçə vaxtı qeydiyi corabda, hansı ki ondan incələ bilər. Açıq şeyliyə qoxu gələ bilir. Bəli. Və ayağı yaş halda tutalım ayağına məsh edib və yaxud da ayağını yuyub, ayağının, üzünün, əlinin suyu axa-axa məscidə daxil olmaqdır. Bir sözlə, gigiyenik qaydaların pozulması çox ciddi şəkildə kərahəti vardır və möminlərə də, məscid əhlinə də tövsiyəmiz ondan ibarətdir ki, Peyğəmbərimizin tövsiyəsinə əməl edək və orada narahatçılıq yaratmayaq. Həm də bu bir iman məsələsidir. Əlbəttə ki, məscid iman məsələsidir və ona görə də Qur'an-ı Kerimin müxtəlif ayələrində Ali İmran surəsi, Tövbə surəsi və digər ayələrində Uca Allah məscid haqqında xüsusi qaydalar nazil etmişdir, xüsusi tövsiyələr vermişdir və hətta elə qaydalar nəzərdə tutulub ki, o qaydaları pozmaq Uca Allah yanında böyük günahlardır. Allah razı olsun. Bir də mənə ən çox düşündürən tarixə nəzər saldıqda və günümüzdə də bunun aktuallığını düşünürəm. Biz məscidlərimizi elm mərkəzinə çevirə bildikmi? Biz məscidlərimizi milli şuurumuzun, milli məfkurəmizin, dini vəhdətdə vətənpərvərlik ruhuna gənclərimizin aşılanması üçün sevilən bir məkana çevirə bildikmi? Yox, tam çevirə bilmədiksə, fəsad haradadır? Buyurun, bunun ardınca suallarım çoxdur. Nə gözəl. Hətta söyləmişəm ki, yüzlərlə suallar var, saxlasınlar. Bugün sualları mən ünvanlayacağım sizə, inşallah. Çox buyurun. Gözəl bir məqama toxunursunuz, ağam. Deməli, Peyğəmbər əleyhissalam ilk məscidi bina edəndə, bilirsiniz də, Məscid-i Nəbidir. Həmən məscid Mədinə-i Mükərrəmədə yerləşir. O məscid, məscidin bir hissəsini eyvan elədi. Ona suffə deyirlər. Həmin eyvanda iki təbəqə insanı yerləşdirdi. Birincisi, tamamilə evsiz, eşiksiz, çünki Məkkədən köçüb gəlmişdilər mühacirlər. Tamam evsiz, eşiksiz, yoxsul olan insanlara bir köşəsində yer verdi. Kimsəsizlərə. Bəli, digər bir köşəsində isə elm öyrənmək üçün. Yəni, Peyğəmbər əleyhissalam məscidinin bir hissəsini ayırdı sırf elm və mədəniyyətin öyrənilməsinə. Orada Qur'an-ı Kerim, hədis, şəriət və digər dərslər öyrənilirdi.
və bu ənənə bütün əsrlər boyu müsəlman xalqlarının mədəniyyətində davam etdi. O cümlədən də Azərbaycan xalqının mədəniyyətində. Ta biz 20-ci ilə, yəni 1920-ci ilə qədər Azərbaycanda Sovet hökumətinin qurulmasına qədər bütövlükdə Azərbaycan ərazisində tikilmiş məscidlərin demək olar ki, mütləq əksəriyyətində biz mədrəsələrin nəzdində, məscidlərin nəzdində mədrəsələrin olduğunu görürük. Hücrələrin olduğunu görürük ki, kənardan gələn tələbələr, şagirdlər həmin hücrələrdə qalıb elm və mədəniyyəti öyrənsinlər. Təkcə orada bunu da xatırladım ki, şəriət elmləri deyil, eyni zamanda dünyəvi elmlərdə. Bəli, dünyəvi elmlər də tədris edilir. Bu gün Azərbaycan ərazisində nə çox məscidlər var ki, biz nümunə verə bilərik ki, tarix boyu, əsrlər boyu həmin məscidlərdə. Məsələn, ən qədim məscidlərimizdən biri Şamaxı Cümə məscididir. Orada ziyarətdə olanlar görürlər ki, Həndəvərdə olan hücrələr qədimdən bəri o formalaşmış İslam mədəniyyətinin məsciddə elm necə öyrədilər, əxlaqa mərkəz halına gətirildi. Bəli, bir mərkəz halına gətirildi. Və bu ənənə Azərbaycan ərazisində təəssüflər olsun ki, Sovet hökuməti dövründə pozuldu. Ondan sonra da əlbəttə ki, hökumət dağıldıqdan sonra məsələn Azərbaycanda cəmi 17 məscid var idisə, bu artıq bu günləri 2000-dən artıq məscidimiz var və dövlətin də bu sahədə çox güclü diqqəti var və şükürlər olsun ki, bu günlərdə işğaldan azad olmuş bölgələrdə az qala hər kətdə, hər rayonda artıq Heydər Əliyev mərkəzi bütünlüklə onların ya bərpa olunması, ya yenidən inşa olunmasını bir məna olaraq öz üzərinə götürür. Dövlət başçısı cənab prezident öz üzərinə götürür. Bəli, şükürlər olsun Allah. Yəni bu həmin o ənənənin davamıdır. Və bu günlərdə həmin ənənə davam etməkdədir. Düzdür, bəzən zəif yerlər də olur. Bəzən məsəl üçün məscidlərin zəif fəaliyyətinə və s. də rast gəlirik. Amma ümumilikdə götürdükdə bizim məscidlərimizdə söylənilən xütbələr, məscidlərimizə toplaşan insanlar və bu günləri şəhidlərimizin də arasında biz nə çoxlarını tanıyırıq ki, onlar zaman-zaman məscidlərə, cümə namazlarına gəlmiş insanlardır və orada formalaşmış, orada necə deyərlər, o milli mənəvi dəyərə siyələnmiş insanlar olublar və bu günləri həqiqətən də məscidlərimizin bizim milli mənəvi mədəniyyətimizdə müstəsna yeri, müstəsna əhəmiyyəti var və dövlət də bunu bildiyi üçün şübhəsiz ki, bu məsələyə xüsusi qayğı. Elədir və Allaha sonsuz şükürlər olsun ki, mən bunu tam cəsarətlə, ilahi etiqadımla söyləyirəm ki, biz dünyəvi ölkə olsaq da və bunu deməkdən də yorulmuram, iftixar duyuram, qürur duyuram ki, biz dünyəvi ölkə olsaq da ölkəmizdə milli, mənəvi, dini dəyərlərimizin, lap ilə sevgili Peyğəmbərimizin, onun mübarək ev xalqının həqiqi təbliğ olunmasında təəssübkeş Azərbaycan dövlətidir. Və Azərbaycan dövlət başçısının özü Qarabağın Fatihi İlham Əliyev cənablarının şəxsən özüdür. Və bugün Heydər Əliyev fondunun işğaldan azad olunmuş bütün rayonlarımızda milli mədəni irsimizin yenidən bərpa olunmasında, tarixi abidələrimizin bərpa olunmasında, məscidlərimizin yenidən bərpa olunmasında və inşa olunmasında misilsiz xidmətləri var. Və bu bir iftixardır, bu bir qürur vericidir. Və bir sualımız var, onu qəbul edim. Ondan sonra ancaq yadınızda olsun ki, məscid ədəbinin formalaşmasında ideoloji baxımdan imamların, orada fəaliyyət göstərən imamların rolu ilə bağlı sual verəcəm sizə. Elə sualı öncədən qəbul edin. Buyurun, qoşa bilərsiniz sualı. Alo. Salam aleykum, axşamınız xeyir. Axşamınız xeyir olsun. Hörmətli Seyid Cəmal qardaş, mənim sualım belədir ki, buyurun. Tıx ki, məscidə mən dəstəmazlı yanıb oturmuşam. Növbəti namaz üçün mən yerə də istəyirəm dəstəmaz alanda, amma mənim dəstəmazım pozulmayıb. Deyirəm, bəlkə mən israf edirəm, yəni növbəti dəstəmazda suyu israf edirəm, o mənada təşəkkür edirəm. Bir də ki, bu namaz vaxtı əslində məkbirdən tutur da. Başa düşürəm ki, o deyirlər ki, yəni o namazı pozmur, amma ki, bu əslinəmək niyə görə olur, deyirəm, bəlkə... Təşəkkür edirəm, anladım sizi, Allah razı olsun. Birinci əslinəmək ilə bağlı deyək, namaz üzərində arzu olaraq. İstər namaz daxilində, istər harada, əslinəmək elə bir şeydir ki, insanın o... Normaldır. Bəli,
Bunun heç bir namaza və yaxud oruca belə xətəri, insan zərəri namaz yoxdur. Üzərində əsnədikdə əlini ağzına apara bilərmi? Apara bilər. Namazda yani hərəkət eləmək məkruhdur. Xeyr, namazı batil eləməz. O halda əli ağza aparmaq namazı batil eləməz. Namazı batil eləyən əməllər var. Qiblədən dönməkdir, danışmaqdır, yemək, içmək, ucadan gülmək olar və s. şeylər namazı batil eləyən. Dəstəmazla bağlı? Bəli. Dəstəmazla bağlı, əgər bir insan dəstəmaz alır və şəriətdə müəyyən edilmiş dəstəmazı pozan hallar baş vermirsə, o insan sübh namazında aldığı dəstəmazla ta axşam namazına kimi davam eləyə bilər və bütün namazlarını da həmən dəstəmazla qıla bilər. Lakin müstəhəbdir ki, dəstəmazlı olmasına baxmayaraq, növbəti namaz üçün də təharət alsın, dəstəmaz alsın. Hətta bəzi alimlər görüşlərdə nur üstündə nur ayəsini dəstəmaz üzərində dəstəmaz deyə ifadə təşəkkür edirəm, izah ediblər. Minnətdaram. Bəli. İndi isə komanda üzvlərimiz verilişimizin dəyişməz və şəriksiz baş sponsorunu təqdim etsinlər. Təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Biz də verişimizin dəyişməz və şəriksiz baş sponsoruna təşəkkür edirik. Bəli, dəyərli qardaşım, sual vermişdim imamlarla bağlı məscid ədəbinin ora gələn camiyə üçün, inanslı insanlar üçün formalaşmasında imamların rolu. İmamların rolu dedikdə dərhal göz önünə gəlir ki, biz nail ola bilmişikmi? Biz elmi nəzəri baxımdan tək söyləmirik ki, milli vətənpərvərlik ruhu. İnsanlarımızın, gənclərimizin aydınlaşması üçün, onların ziyalı bir vətəndaşa, inanclı və ziyalı bir vətəndaşa, milli məfkura sahibinə çevrilməsində xitab edən imamlarımız rol ala bildilərmi? Buyurun, söz sizindir. Mühüm bir məsələyə toxunursunuz, ağa. Bu, mən bilirəm, yüz minlərlə sevgili vətənimizə aşiq olan mükəmməl, müsəlman olduğu qədər də mükəmməl vətəndaş olan izləyicilərimizi düşündürən bir sualdır. Buyurun. Bəli. Ümumiyyətlə, dini təbliğ edən insanlar maksimum şəkildə dinin göstəricilərinə əməl etməli olan, əməl edməli insanlar olmalıdırlar. Yəni, biz Peyğəmbərin dövrünə nəzər salsaq, məsələn, Peyğəmbər əleyhissalam müxtəlif qəbilələrə, müxtəlif bölgələrə insanlar göndərirdi. Öz səhabələri içərisindən seçilmiş insanları, Muaz ibn-i Cəbəli və yaxud da İmam Əliyini bəzən. Baxın, göndərilən insanların Peyğəmbər əleyhissalam bir çox xüsusiyyətlərini nəzərə alırdı. Birincisi, onların əxlaqi, mənəvi tərəfini diqqətdə saxlayırdı. İkincisi, o insanların şəriət hökmlərinə, Qur'an-ı Kerimə, Peyğəmbərimizin sünnəsinə nə dərəcədə bələd olduqlarını diqqətdə saxlayırdı. Çünki həmi mənəviyyatca, əxlaqca və həm də elmcə mükəmməl olmayan bir şəxsin müasir dillə desək, bir məscidə imam təyin edilməsi və yaxud da bir bölgəyə, hər hansı bir bölgəyə təbliğat üçün göndərilməsi sözün həqiqi mənasında müəyyən fəsadlara gətirib çıxara bilər. Və dinin iflası deməkdir. Bəli, dinin iflası deməkdir. Və buna görə də məscid imamlarının özlərinə məxsus xüsusiyyətləri var. Əgər biz əsrlər boyu bu məsələni diqqətdə saxlasaq, bunu biz tədqiq eləsək, görərik ki, Peyğəmbərimiz başda olmaqla, sonraki dövrlərdə belə məscidlərə təyin edilən və yaxud da ki, bölgələrə təyin edilən din məmurları sanki xüsusi bir süzgəcdən keçirilirlər.
həm mənəvi süzgəcdən, həm elmi süzgəcdən. Çünki elmlə mənəviyyat bir-birinin tamamıdır. Başın bədənə olan nisbəti kimidir. Ola bilsin ki, bir adam əxlaqca, mənəviyyatca çox yüksək bir həddədir. Amma adamın elmi yoxdur. Və yaxud da bunun əksi. Belə olan təqdirdə onun məsciddə və yaxud insanlar içərisində dini nə dərəcədə təbliğ eləməsi şübhə altına düşmüş olur. Və bu günləri şükürlər olsun ki, müəyyən konstitusiyada edilən dəyişikliklər sayəsində artıq imamların təyin edilməsində çox ciddi addımlar atılır, atılmaqdadır və əminik ki, o zaman-zaman bəzi boşluqlar ki, var idi, olub, onlar da müəyyən bir dövrdən sonra aradan qaldırılacaq və daha çox cəmiyyətin qəbul elədiyi, daha çox məsciddə cəmiyyətin görmək istədiyi insanlar, necə deyərlər, həmin vəzifələrə təyinat alacaqlar və inşallah ki, dinimiz daha da gözəl şəkildə, necə ki, indiyə kimi müəyyən mənada təbliğ olunub, insanların dini cəhətdən formalaşmasında, əxlaqca formalaşmasında məscidlər yaxşı rol oynayıblar. Bundan sonra da daha da yaxşı rol oynamasına biz əminik. İnşallah biz illərdir ki, siz bilirsiniz, mən şəxsən özüm bəlkə də artıq 20 ildən artıqdır ki, hər zaman Azərbaycanın dini mühitində islahatların aparılmasının zərurliyini gündəmə gətirdim və buna görə də çoxlu sayda məndən narazı qalan qüvvələr vardı. Çünki Azərbaycan dövlətinin milli mənafiyini düşünməyən, din adı altında digər yad təsirləri Azərbaycana transfer etməyə çalışan və yad düşüncələrin Azərbaycana transfer olunmasında emsarlıq edən şəxslər təbii ki, Azərbaycanın dövlət maraqlarını təqdir edə bilməzlər, müdafiə edə bilməzlər və şükürlər olsun ki, inşallah dini mühitdəki mövcud boşluqların doldurulmasının şahidi olacaq Allahın sayəsində. Ancaq mən üzən bir məsələ də var ki, bugün xəbər saytlarində mən oxudum ki, artıq imamların təyinatından hələ öncə imtihan verəcək insanlar özünü Azərbaycanın dini mühitində, dini camiyəsində görmək istəyən biriləri hətta saxta yollarla, əyri yollarla, köhnə tarixlə özlərinə diplom bazarlığını həyata keçirirlər. Bu artıq uğurlu dövlət din siyasətinin ilk şartlarını gördüyümüz bir zamanda məkirli, din adına iddia edən, amma əslində dinin gətirdiyi qaydalara, İslamın gətirdiyi qaydalara zərrə qədər aidiyyatı olmayan hərəkət və davranışdır. Bu din adına, İslam adına həqarətdir. Bu təbii ki, dövlətin aidiyyatı qurumlarının üzərinə düşən bir məsələdir. Bu məsələnin üzərinə getməyə. Amma ideoloji baxımdan biz illərdir bunu söyləyirik. Mən 20 ildən artıqdır ki, kütləvi informasiya vasitələrində söyləyirdim ki, Azərbaycanın dini mühitinə aidiyyatı olmayan adamlar çağırışlar edirlər. Xütbələr hətta oxuyurlar. Bax, məncə, siz bugün bir həqiqi bir mənəviyyat adamı olaraq, din-dövlət münasibətlərinin möhkəmlənməsi yolunda layiqincə mücadilə verən bir aydın olaraq da siz çağırış etməlisiniz ki, bu cür insanların nə qədər dini aidiyyatı var? Bunlar bununla nə etmək istəyirlər? Bunlar hansısa bir müəssisəyə mi düzəlirlər? Və yaxud da necə ola bilir saxta diplomla gəlib, axı onlar dini komitədə imtihan verəcəklər? Necə keçəcəklər? Təbii ki, bu mümkünsüzdür. Amma bu cəsarəti haradan tapırlar? Bu din adına bir bazarlıq deyilmi? Varmı İslamda belə bir davranış? Buyurun, söz sizin. Bəli. Bu məni üzən bir məsələdir. Əlbəttə ki, mühüm bir məsələni gündəmə gətirirsiniz. Saxtakarlığın hər üzü İslam şəriətində haram buyurulur. Günahdır. Əlbəttə ki, hər növ saxtakarlıq, istər sənəd baxımından olsun, istərsə də hər hansı bir malın satılması, dəyişdirilməsi fərqi yoxdur. Bir sözlə, saxtakarlıq İslam şəriətində tamamilə qadağan edilir. Və vay o gündən ki, o saxtakarlıq dini camiyədə, dini mühitdə baş verə. Əslində,
cemaatin mariflenmesi, cemaatin meneviyyatı, cemaatin əxlağı yönündən çalışmaqda olan bir adamın saxtakarlıq eləməsi və yaxud saxta yollarla sənəd əldə eləməsi və yaxud da... Siz də oxudunuz bu məlumatı yəni? Ümumiyyətlə, bəli, bütün saytlarda biz eşitdik, oxuduq o məlumatları. Çox üzücü bir məlumatdır, təəssüfləndirici bir məlumatdır. Dini mühit adına çünki yaraşmayan. Dini mühit adına, Qur'an-ı Kerimi təbliğ eləmək adına hər hansı bir saxta vasitədən istifadə eləmək, bu həm Allah yanında böyük günahlardandır və necə deyərlər, dövlət qarşısında, xalq qarşısında da böyük günahlardır. Təbii ki, bunun hüquqi məsuliyyəti var. Amma İbrahim, adamı... çox-çox üzr istəyirəm, çox-çox üzr istəyirəm. Sizə elə gəlmir ki, bir qrup insanlar din adı altında qurduqları o biznes şəbəkəsinin çöküşündən narahatlıq keçirirlər. Ona görə bu cür riyakar addımlar atırlar. Baxın, Qur'an-ı Kerimdə biz bunu açıq söyləməliyik. Ən ağrıdıcı, ən şiddətli əzaba düçar olacaq şəxslərin iki üzlülər olduğu, münafiqlər riyakar olduğu deyilir. Baxın, bir adam necə ola bilər ki, özü hər hansı bir qeyri-qanuni yol ilə, məsələn deyirəm, bir məscidə imam təyinatı alır. Amma həmən şəxs Peyğəmbərin minbərində oturub, insanlara necə əxlaq dərsi keçə bilər? Yox, insanın bir özünün özünə qiymət verməsi lazımdır. Haqqı olmalıdır. Qur'an-ı Kerimdə gözəl bir ayə var. Əfətəquluna mə lə təfəalun. Eləmədiyiniz işimi deyirsiniz. Yəni, bir adam özü hər hansı bir qanunsuz işi görürsə və cəmaata necə qanunsuz iş görməkdən çəkindirməyi təbliğ edə bilər? Və yaxud İslamın doğrularını o insanlara bəli, necə xitab edəcək? İslamın hökmlərini necə insanlara aydınlaşdıra bilər? Axı, özü saxta yolla gəlir. Haramdan, yalandan insanları necə çəkindirəcək? Necə yaxşılığa bəli, dəvət edib pisliklərdən çəkindirəcək? Bəli. Ona görə də mən bayaqları sözümüzün əvvəlində də qeyd etdim. Üzr istəyirəm, beləsi çox-çox üzr istəyirəm, dinin və dövlətin düşməni deyilmi? Bəli, Peyğəmbər əleyhissalam ona görə də dini təbliğ etmək üçün göndərdiyi insanları hər yöndən seçirdi. Və buna görə də bizim təyin ediləcək imamların təyinatında maksimum şəkildə onların həm elmi tərəfini, həm əxlaqı tərəfini, həm elə sizin də qeyd etdiyiniz kimi digər xüsusiyyətlərini nəzərə almağımız heç şübhəsiz ki, həm dinə uyğun olmalıdır, olacaq və həm də dövlətin qarşıya qoyduğu qanunlara. İnşallah, təmənnamız budur. Çünki dövlətimiz çox uğurlu bir islahata start verib. Təbii ki, biz ziyalılar, həqiqi elm və mənəviyyat adamları bu məsələlərdə dövlətin yanında olmağa tək vətəndaş olaraq deyil, imanı ilə borçludur. İndi isə verilişimizin sponsorunu təqdim edirlər. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Biz də verilişimizin dəyişməz sponsoruna, Cənnət Ət Məhsullarına minnətdarıq. İndi isə mübarək şəhidimizin anasını dinləyək. Buyurun. Vaxtınız xeyir uğur olsun. Allah səsinizi var eləsin, canınızı sağ eləsin. Hər bir zaman, hər bir zaman sizin dualarınızı, sizin səsinizi eşitmək biz üçün çox xoşdur, çox əzizdir. Allah səsinizi var eləsin, səsinizə qüvvət versin. Rıza qardaşdan da Allah razı olsun. Allah sizləri qorusun. Çox sağ olun. Allah razı olsun. Allah sizləri var eləsin. Allah səsinizə qüvvət versin, canınıza sağlamlıq versin. Biz üçün çox əzizdir. Verilişiniz də, özünüz də. Qonağınızı da salamlayıram, qonağınız da xoş gəlib. Hər biriniz biz üçün doğmasınız, əzizsiniz. Allah bir daha səsinizə qüvvət versin, canınızı sağ eləsin. Sizin dualarınız biz üçün çox önəmlidir, çox əzizdir. Allah dualarınızı qəbul eləsin, Allahın xeyir duası üzərinizdə olsun.
Amin cümlemizin şehit 44 günlük İbrahim müəllim haqlı savaşımızın qəhrəman şehid aslanlarından olan İlfaq Azadoğlunun anası. Doğru mu söyləyirəm? Aytəkin İlfaq Nağıyevin anası Aytəkin bacımızdır. Mən o evdə ziyarətdə doğmuşam. Təşəkkür edirəm bizə verdiyi dəyərə görə, qonaqlarımıza, Rıza qardaşımıza, komandamıza verdiyi dəyərə görə, bizə etdiyi duaya görə, bizlər sizlərə borcluyuq. Bütün şəhid doğmaları bizlərin baş tacıdır. Şəhid anaları bu məmləkətdə bizlərin hər birinin borçlu olduğu, qarşısında baş əyəcəyimiz birinci mübarək isim sahibləridir. Allah sizlərdən razı olsun. Buyurun. Mən də sizin sözlərinizə qoşuluram. Şəhid anamızın əllərindən öpürük, onun timsalında olan bütün o şəhid analarının mübarək əllərindən öpür. Həqiqətən də bu şəhidlərimizin sayəsində bu günləri biz işğaldan, torpaqlarımızı işğaldan azad etdik. Allah onların məqamını daha da uca etsin, daha da əziz etsin. Bəli, ümumiyyətlə dedik ki, dinin təbliğatçısı olan insanların Bəli. Özləri üzərində işləmələri və yaxud da müəyyən ali əxlaqı, ali elmi keyfiyyətlərə sahib olmaları heç şübhəsiz ki, Peyğəmbər əleyhissalamın diqqətində olmuş mühüm məsələlərdəndir və bu günlərdə şükürlər olsun ki, dövlətimiz bu məsələdə bəzi yeni addımlar ataraq məscidlərə təyin ediləcək imamların keyfiyyətlərinin həm elmi nöqteyi nəzərdən, həm əxlaqı, mənəvi nöqteyi nəzərdən tənzimlənməsində çox ciddi işlər görür və biz də şübhəsiz ki, bir vətəndaş kimi bunu alqışlayırıq. Çünki namaza getdiyimiz zaman, məscidlərə döndüyümüz zaman daha üst səviyyədə olan, mənəvi keyfiyyəti yerində olan imamların, axundların, məsciddə o dini ayinləri icra edən şəxslərin sözlərinə, necə deyərlər, rahat qulaq asmaq istəyirik. Onları biz tanımaq istəyirik bir vətəndaş kimi, nə mənada? Baxın, İslam şəriətində belə bir qayda buyurun, var. Buyurun. Cəmaat namazında. Məsələn, bir insan tanımadığı şəxsin arxasında namaz qıla bilməz. Çünki namaz elə bir mühüm, ciddi məsələdir ki, onu insan imamını tanımadır. Tanıyıb tanımadığı şəxsə tapşıra bilməz. Gərək onun haqqında ya özünün, ya da ətrafdakılarının müəyyən məlumatı olsun. Ona görə də məsuliyyət var, çox ciddi məsuliyyət var. Yəni bizim bayaqdan bəri dediklərimiz sırf şəriətin hökmləridir. Bu günləri arxasında namaz qılacaq insanlar hər yöndən müəyyən keyfiyyətlərə sahib olmalıdırlar ki, arxalarında onlarla yüzlərcə namaz qılan insanların namazlarını həqiqi dərgaha çatdıra bilsinlər. Çünki orada təyin olunmuş şəxs Allahla ora toplaşan insanlar arasında bir vasitədir, bir körpüdür. Əgər o körpü zəif olsa, heç şübhəsiz ki, o ibadətlərin heç biri o dərgaha gedib yüksələ bilməz. Ona görə də məscid imamlığı məsələsi İslam mədəniyyəti tarixi boyunca mühüm məsələlərdən olub, çox süzgəclərdən keçdikdən sonra o şəxslər zaman-zaman, biz görürük ki, müxtəlif ölkələrdə də belədir, məscidlərə rəhbər təyin ediliblər və yaxud da hər hansı bir dini ayinlərin icrası təyin ediliblər. Və buna görə də sizin də bayaqdan bəri buyurduğunuz kimi dövlətimizin bu məsələdə gördüyü işlər, bu məsələdə atılan bu yeni addımlar sözün həqiqi mənasında həmi xalqın, həmi mütəxəssislərin, həmi bizim hamımızın bir vətəndaş olaraq qəlbimizdə xüsusi bir inam yaradıb. Bax, bir məsələ də var. Çox mükəmməl bir cavab verdiniz. Bax, insanların könlünü rahatlayacaq gözəl bir islahatlara start verilir Azərbaycanın dini mühitində. Mövzumuz da məscid ədəbidir. Siz necə düşünürsünüz? Artıq cəmiyyət, toplum, vətən sevdalılarının mütləq istəyi bu deyilmi? İmam cəmaatlar dini kimliyi ilə bərabər milli kimliyə, milli şura, milli vətənpərvərlik ruhuna köklənmiş həqiqi mənəviyyat adamları olmalıdır. Çünki bəzən baxırıq ki, adam xütbə oxuyur. Mən şəxsən özüm olmuşam cəmaat namazında.
hətta məni orada görür və salamlayır da xütbəni söylədikdə, adamın dialektində Azərbaycan dilində sanki bir problem var. Sanki hansısa bir ölkənin tanınmış bir din adamını yamsılamağa çalışır. Sanki belə etsə daha böyük xidmət göstərəcəyini kimlərəsə ispatlamağa çalışır. Bax, bu da çox ciddi problemlərdən biridir. Həddən artıq ciddi problemdir. Çünki bu bizim milli təhlükəsizliyimizin mühafizə olunması qədər vacibdir. Bəli. İdeoloji baxımdan bu zəruridir. Hətta biraz da gecikmişik. Həm ideoloji baxımından, həm mədəniyyət şünaslıq baxımından, baxın, bir adamın öz doğma dilini, öz doğma ləhcəsini buraxıb başqalarını yanımsaması nə deməkdir? Bu, artıq dilin məhv edilməsi deməkdir. Bir adamın öz dilinə qarşı, dilin adı ana dilidir, ananın dilidir. Elə bunu söyləyəm. Öz dilinə qarşı. İstəyirdim bunu söyləyəsiniz. Bəli, öz ana dilinə qarşı belə agresiv davranış nə qanuna uyğundur, nə dinə uyğundur. Məsələnin digər bir tərəfi, əlbəttə ki, hər bir İslam bayrağı altında birləşmiş xalqların özlərinə məxsus dilləri var, özlərinə məxsus mədəniyyətləri var. Normaldır. İslami hökmlər eynidir. Bunun fərqi yoxdur. Hansı ölkədə olursan ol, İslam şəriətinin, Qur'an-ı Kerimin gətirdiyi hökmlər hamı üçün eynidir. Amma bununla yanaşı, hər bir xalqın özünə məxsus milli mənəvi mədəniyyəti vardır. Özünə məxsus bayramları vardır, özünə məxsus adət-ənənələri vardır. Elədir. Hansı ki, bu adət-ənənələrin heç biri dinlə, İslamla ziddiyyət təşkil etmir. Belə olduğu təqdirdə xalqımızın min illərdən bəri formalaşdırdığı bəzi adət-ənənələrə qarşı çıxmaq və hətta sizin də qeyd etdiyiniz kimi Peyğəmbər minbərində oturub hayqırmaq, insanlara məzhəbçilik, insanlara dinçilik nöqtəyi nəzərdən təfriqə yaratmaq əlbəttə ki, bu düzgün hal deyil. Bizim ölkəmizdə təkcə müsəlman deyil, eyni zamanda digər səmavi dinlərin nümayəndələri yaşayır. Onların da himayətçisi Azərbaycan dövlətidir. Bəli, bizim ölkəmizdə eyni zamanda İslam dininin müxtəlif məzhəblərinə mənsub olan, məktəblərinə mənsub olan insanlar yaşayır. Və bunlardan da əlavə... tarixi məbədlərini bərpa edirik. Bəli, bundan da əlavə... Dində məcburiyyət yoxdur. Elə insanlar da var ki, ümumiyyətlə dini qəbul etmir və dinin əleyhinə də təbliğat aparmır. Durub Peyğəmbər minbərində onlara qarşı agresiv çıxışlar eləmək, istər dinçilik, istər məzhəbçilik, istərsə də ümumi nöqtəyi nəzərdən vətəndaşların hüququnu pozmaq deməkdir. Və buna görə də sizin də qeyd etdiyiniz kimi, təkcə elmi, əxlaqı deyil, bunlarla yanaşı həm də milli təfəkkürə, milli düşüncəyə, dövlətçilik düşüncəsinə sahib olan insanlar həmən minbərlərə təyin edilməlidir ki, orada ayrımcı deyil, birləşdirici, təfriqəçi deyil, vəhdət yaradıcı sözlər danışsınlar və xalqı, cəmiyyəti, necə deyərlər, parçalanmadan qorusunlar. Bu cür çağırışlar dini separatizm deyilmi? Əlbəttə ki, bu cür çağırışlar dini parçalamaq deməkdir, cəmiyyəti parçalamaq deməkdir və bu çağırışların hamısı istər dini, istərsə də hüquqi nöqtəyi nəzərdən, kökündən yanlışdır və əminik ki, zaman-zaman belə insanlar ilahi məhkəmədən əlavə elə dövlət tərəfindən də təşkil edilən məhkəmələrdə cavab verəcəklər. Bəli. Bir də ki, məscidlərdə, çünki mövzumuz məscid ədəbi olduğuna görə söyləyirəm, bəzən uca səslə duaların edilməsi, yəni uca səslə normaldır. Sanki insan bağırırmış kimi Allaha doğru yönəlir və arxasında 100-200 adam dayanıb, Allahım səni çağırıram, xitab edir. Amma necə də qışqırırsa, sanki Allah uzaqdadır kilometrlərlə, eşitməyəcək kimi. Axı, Quran belə demir. Tamamilə haqlısınız. Çağırım, mən yaxındayam. Mən sizə şah damarınızdan da yaxınam. Və yaxud da namaz qıldığın zaman səsini nə çox ucalt, nə də çox əskikdən. Dua edərkən, xüsusilə də ictimaiyyət içərisində, məsciddə dua edərkən,
normal bir hala sahip olmaq lazımdır. Bağıra-bağıra, hətta namaz qılmaq namazı batıl edər. Qışqıraraq namaz qılmaq belə namazı batıl edər. Namaz özü də bir duadır. Və buna görə də başqalarının ibadətinə mani olacaq tərzdə hər hansı bir ibadət eləmək və yaxud dua eləmək və yaxud da hər hansı bir dini ayini icra eləmək yanlışdır. O əməlin özünün batıl olmağı ilə yanaşı çox ciddi kərahəti var. Həm də ona görə ki, digərlərinin ibadətinə mani olur. Doğrudur, mən də rast gəlmişəm. Bəzən məsciddir. Mən günümüzdə insanları düşündürən sualları mı anlayıram? Bəli, toplaşıb bir yerdə namaz qılır, pərakəndə halda namaz qılırlar və hətta bəzən olur ki, fərdi halda namaz qılan şəxsə belə əks reaksiya verilir. Yəni, mən bunun da şahidi olmuşam. Özümsüzdür. Bəli, nəyə görə gəlib bizim cərgəmizə qoşulmursan, bəlkə mən müsafirəm, bəlkə mənim biraz daha tez ibadəti qılıb işimin ardınca gedəcəyim var və s. hər hansı bir səbəb ucbatından mən cəmaat namazına qoşulmuram. Ulla yaradan arasına girmək. Bəli, buna görə də məsciddə, məscidin özünə məxsus mədəniyyəti var. Yaxşı olar ki, imamdan tutmuş ora gələn sıravi bəndəyə qədər hər bir kəs həmin qaydalara riayət eləsin. Başqalarına qarşı dözümsüz yanaşmasınlar, agresiv yanaşmasınlar. Daha çox mülayim sözlərdən istifadə etsinlər. Bəli, Qur'an-ı Kerim Peyğəmbərimizə nə buyurur? Əgər sən sərt qəribli olsaydın, şübhəsiz ki, onların hamısı sənin çevrəndən qaçıb dağılışardılar. Və buna görə də məscid imamının özünə məxsus xüsusiyyətlərindən də biri budur ki, cəmaata qarşı, insanlara qarşı maksimum şəkildə mülayim davransın, onların dinimizi öyrənməsinə yardımcı olsunlar. İbrahim müəllim, çox sağ olun. Mən sizə təşəkkür edirəm və dəyərli izləyicilərimiz də bilsin ki, bugün illərdir ki, inan verişinin tarixində mən komanda üzvlərimizə, canlı efirimizdə bildirdim ki, bugün məhz sualları özüm ünvanlayacağım. Və şəhid anasını da ona görə qoşduq ki, o mübarəkdir, yəni müqəddəsdir və əzizdir. İbrahim müəllim, çox sağ olun. Siz sağ olun. Azərbaycan İlahiyyəti Rüstumun Azərbaycanın dini mühitinə yeni nəfəs verdiyinin şartlarından biri bugün İslamın həqiqətlərini, doğrularını canlı efirimizdə xalqımıza söyləməsinizdir. Təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm həm dəvət üçün, həm belə bir mövzu üçün. Çox sağ olun. Minnətdaram, Allah razı olsun. Əziz və vəfalı namsevərlər, indi isə dua anıdır. Ey sonu gəlməyən əbədi, ey aləmləri nizamla idarə edən, ey yoxdan var edib bir nütvə sudan övlad verib qəlbimizə fərəh verən Rəbbimiz, övladı olmayanlara da, ya Rəbbim, övlad ehsan eylə. Şəhid doğmalarına Həzrəti Əyyubun səbrindən verginə. Xalqımızın, dövlətimizin birlik və bərabərliyini əbədi qərar verginə. Ya Rəbbim, xəstələrimizə şəfa verginə. Yaralı qazilərimiz var, gün ərzində mənə zəng edərək, Seyyidim, məni duanda unutma deyən, bu vətənin, dövlətin varlığı uğrunda Qarabağın xilaskarı İlham Əliyev cənablarının rəhbərliyi ilə şəhadət şərbətinə təşnə ikən, Ya Rəbbim, yaralanmış aslanlarımız var, sən onlara şəfa ver. Onlar yad torpaqları uğrunda deyil, onlar əzəli və əbədi Qarabağ torpaqları uğrunda canları ilə, qanları ilə savaşdı. İndi isə onlara şəfa verginə. Borçluların borcunu ödə. Ya Rəbbim, xalqımıza dərd verib dərman axtar tutacaq. Bəd xəstəlikdən, ağrı və acılardan qıvrılan, gecələri səhərə qədər oyaq qalıb Allah, Allah deyən çağıranların fəryadına sən özün çat, ya Rəbbim. Ya Rəbbim, gecənin bıçağında dualarımıza amin deyən, ekran başında bizə dəyər verən bütün, ya Rəbbim, sevdalları özün mühafizə ilə və qoru. Allahım, xalqımızın, dövlətimizin düşmənlərinə, daxildə və xaricdə olan milli dönüşlərə bir an olsa belə fürsət verməcənə. Əziz və vəfalı namsevərlər, sonuna qədər dualarıma amin deyənlər, Allah hər birinizdən razı olsun. Allah Taala
müqəddəs bu cümə gecəsində Rəbbimizdən dilədiklərimiz, vətənimiz, dövlətimiz, sevdiklərimiz, övladlarımız üçün xeyirli olan nədirsə, onu qəbul etsin. Dəyərli və vəfalı namsevərlər, Rəbbim nəsib edərsə, Allahın izni, dövlətimizin himayəsi ilə növbəti cümə eyni saatda, eyni vaxtda, saat 22:30-da sizlərlə fədakar inam komandası ilə görüşə gələcəyəm. Allaha əmanət olun. Uca və əziz Rəbbimiz, canımız, can Azərbaycanımızı qorusun.